Bu ördək balaları hələ təhlükə görmədikləri üçün heç kəsdən qorxmurlar. Ardı gəlir o tərəfdən. Sahildə böyük balıqlar da var. Bir cür, təxminən 1 kilodan biraz artıq çəkisi olan balıqlar. Bu da turistlər üçündür. Ağacların üstündə skalalaz kimi həmin troslarla, nə bilim. Kəndirlərlə ağacların üstündə gəzinti yeri düzəldiblər. Bizə gələn hər kəs inşallah buranı gəlib görəcək. Mənim qonağım olan hər kəs gəlib buranı görəcək inşallah.